Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində DTV Aktualdır. DTV Aktual verilişində biz aktual məsələləri müzakirə edirik. Bəli, bugünkü efirimizin qonağını indi sizə təqdim etmək istərdim. Qonağımız hüquq üzrə fəlsəfə doktoru İlqar müəllim Eyvovdur. İlqar müəllim, xoş gördük sizi, hər vaxtınız xeyir olsun. Dünya televiziyasına xoş gəldiniz. DTV Aktual'da biz aktual meseleleri müzakirə edirik. Bəli, bütün dünya bugün Praga'da keçirilən Avropa Siyasi Birliği zirve toplantısından danışır. Düzdür. Bu toplantı keçirildi. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənabları da bu tədbirdə iştirak edirdi. İstərdim bir hüquqşünas kimi sizdən də bu tədbir haqqında fikirlər eşidim. Buyurun. Əvvələ dəvətə görə təşəkkürlərimi bildirirəm. Belə aktual mövzuların diskusiyası üçün təşəkkürlərimi bildirirəm. Bildirəm ki, Avropa İttifaqı özlüyündə çox ciddi bir təsisatdır, ciddi bir təşkilatdır və artıq kifayət qədər təcrübəyə malik olan və qərarların qəbul olunmasında vahidlik və birlik göstərən bir təşkilatdır. Və belə bir təşkilatla tərəfdaşlıq etmək Azərbaycan üçün çox böyük bir uğurdur. Əvvəl onu bildirim ki, Avropa İttifaqıyla bizim ilk münasibətlərimiz 1996-cı ildə yaranmağa başladı. O zaman biz tərəfdaşlıq haqqında saziş imzaladıq və həmin saziş 1999-cu ildə qüvvəyə mindi. 10 il müddətində bu saziş davam elədi. Bu sazişin müddətin bitməsinə baxmayaraq, hər il, bir il, bir il eyni qaydalarla yeni saziş imzalanana qədər müddət uzadıldı. Sazişin mahiyyəti nə idi? Bu saziş, deməli, həm Azərbaycanın Avropa inteqrasiya olunması üçün Avropa Birliyi ilə həm logistik, yəni nəqliyyat, mədəni, sosial və həmçində dialog formatında münasibətlərin qurulması üçün idi. Və Avropa uzun illərdə gördü ki, Azərbaycan layiqli tərəfdaşdır, Azərbaycan çox ciddi tərəfdaşdır, Azərbaycan etibarlı tərəfdaşdır. Həmçinin də yerləşdiyi geosiyasi vəziyyət Avropa üçün Azərbaycan çox cəlbedicidir. Əvvəl onu bildirim ki, Avropanın Azərbaycana marağı daim olubdur və xüsusən də Avropa İttifaqının son illərdə olan marağı məhz bizim enerji resurslarımız, həm də ki, şərq-qərb, şimal-cənub dəhlizlərin üzərində yerləşməsindən ibarətdir. Yəni, burada həm siyasi motivlər var, həm hərbi motivlər var, həm də ki, enerji təhlükəsizliyin təminatçısı kimi və enerji resursları olan bir ölkə kimi Azərbaycan onlar üçün cəlbedicidir, maraq doğurur. Və son hadisələr göstərir ki, Azərbaycan təhcə belə deyək, istismar edilən, istifadə edilən ölkə kimi deyil, artıq regionda müəyyən söz sahib olan və regionda sülhün, insan hüquqlarının təminatçısı kimi iştirak edə bilən bir ölkədir. Azərbaycan bir dövrlər, yəni belə deyək, geridə qalmış, insan hüquqlarından xəbəri olmayan, Afrika tayfalarıyla müqayisə olunan bir təsəvvür yaranmışsa, son 10 ildə, 15 ildə Azərbaycan barəsində olan fikir tamamilə alt-üst oldu. Yəni, Azərbaycan elit, ziyalılarıyla dünyada tanınan, sözün əsl mənasında bir demokratiya sərgiləyən, insan hüquqlarının müdafiəçisi və s. kimi bir ölkə kimi təqdim olundu. Yəni, Avropa dəyərlərinə, Avropa maraqlarına uyğun gələn, onunla belə deyək, yoldaşlıq etmək iqtidarında olan və qabiliyyətində olan bir tərəfdaş kimi, bir ölkə kimi qəbul edildi. Və bu bizim üçün çox böyük uğurdur. Təbii ki, bu uğurun əldə olunmasında ölkəmizin siyasi rəhbərliyinin danılmaz və əvəz olunmaz xidmətləri var. Əvvəl onu bildirim ki, cənab prezident daima öz mədəniyyətini, öz savadını, öz siyasi biliklərini sərgiləyir və bu sərgiləmək də istər-istəməz ölkənin siması kimi ölkə barəsində fikir formalaşdırır. Cənab prezidentin bildiyi müxtəlif dillər, onun verdiyi müsahibələr hər zaman Avropalıları şoka salır. Yəni, əslində, yenə təkrar edirəm, bir zamanlar bir müsəlman ölkəsi kimi, geridə qalmış ölkə kimi qəbullanan Avropa camisi, Avropa cəmiyyəti artıq Azərbaycan elit, dünyanın gediş-gəlişindən xəbərdar olan və siyasi gedişlərdə profesionallıq nümayiş etdirən bir ölkə kimi qəbul edir. Bəli, güclü bir dövlət kimi qəbul edirlər, bəli. Və bunun da nəticəsi olaraq Praga sammitində, Praga görüşündə Azərbaycanın dəvətli olması, Azərbaycan Respublikasının prezidentinin orada iştirak etməsi bu tarixi bir hadisə. Danışdıqlarımın məntiqi nəticəsidir. 44 ölkənin
44 ölkə iştirak etdi həmin sammitdə, həmin zirvə toplantısında və Azərbaycan da orada iştirak etdi, Azərbaycan Respublikası orada təmsil olundu. Bu zirvə görüşünün əhəmiyyəti ondan ibarətdir ki, ilk növbədə orada müzakirə olunan məsələlər Avropa qitəsinin təhlükəsi ilə bağlı idi. Yəni, Avropa qitəsinin təhlükəsinin təminatı ilə bağlı müzakirələr aparılırdı və həmin müzakirə predmeti məhz Avropa, hal-hazır ki, mövcud vəziyyətlə bağlı idi. Avropada hal-hazırda bildiyimiz kimi Ukrayna-Rusiya münasibətlərində çox ciddi problemlər var və Avropanın təhlükəsi məsələsi prioritet müzakirə mövzularındandır. Və buna görə də bu sammit təşkil olunmuşdu, bu müzakirələr aparılırdı və orada da Azərbaycanın bir iştirakçı olmağı, Avropa təhlükəsinin təminatçılarının biri kimi təqdim olunmağı bu bizim üçün uğurdu və bizim üçün müəyyən nailiyyətdir. Və bilirsiniz, hal-hazırda bizim özümüzdə də müəyyən gərginlik var. Düzdür, müharibə bitibdir, Azərbaycan qalib ölkədir, Azərbaycan vətən müharibəsində bütün dünyaya göstərdi ki, öz hüquqlarını təmin edə bilən bir ölkədir. Amma yenə də müəyyən gərginlik var və bu gərginliklə bağlı da məlumatlandırma lazımdır. Məlumatlandırma da cənab prezident tərəfindən yüksək səviyyədə həyata keçirilir. Erməni vandalizmi, erməni vəhşiliyi, Ermənistanın bizim tarixi abidələrin məhv etməsi, Azərbaycanın suverenliyinə, müstəqilliyinə qəsb etməsi, həmçinin separatçı münasibətlərin, separatçı hərəkətlərin Ermənistan tərəfindən dəstəklənməsi, bu arqumentlərin gətirilməsi bizim reallıqlarımızı, bizim həqiqətlərimizi ortaya çıxarır. Yəni, cənab prezident də bunları məhz ortaya qoyur və öz çıxışında da məhz bunlardan danışır. O, Azərbaycanın haqlı olduğunu və Azərbaycan ərazi bütövlüyünün təmin edilməsini həm tələbkarı kimi, həm də bunun beynəlxalq hüquq normaları çərçivəsində reallaşdırılması üçün məsələlər ortaya qoyur və bunun müzakirələrə çıxardır. Praqa sammitində bildiyimiz kimi dörd tərəfli görüş keçirildi. Bu görüş bu barədə danışacağıq. İlqar müəllim, sözünüzü kəsəcəm. Brüssel görüşləri, daha sonra Praqada keçirilən zirvə toplantısı bu Azərbaycan diplomatiyasının böyük uğurlarıdır. Ümumiyyətlə, diplomatiya sahəsində qazandığımız uğurlar göz qabağındadır. Eyni ilə də siz qeyd etdiniz, Azərbaycana olan münasibət də artıq tam fərqlidir. Bugün biz zəfər çalmış bir xalqıq və münasibət də göz önündədir. Dövlət başçımıza, ölkəmizə, qələbəmizə, ordumuza, iqtisadiyyatımıza, hər bir sahəyə biz əgər toxunsaq, münasibət tam fərqlidir. Bu, Azərbaycanın apardığı siyasətin, cənab prezidentin apardığı siyasətin nəticəsidir və diplomatiya sahəsində qazandığımız uğurlardır. Bu uğurlara görə də təbii ki, biz cənab prezidentə öz dərin təşəkkürümüzü bildiririk. Çünki Azərbaycanın səsi bugün bütün dünyadan gəlir və dünyaya çatdıran da cənab prezidentdir. Doğrudur, Könül xanım. Onun hər çıxışı göz önündədir və müzakirə də olunur. Nə ki, biz Azərbaycanda olarkən biz bu barədə danışırıq, biz unutmamalıyıq ki, hətta görüntülər də var idi ki, bütün dünyadan olan, belə deyək ki, mətbuat işçiləri, cənab prezidenti çəkirdilər, müsahibə alırdılar, diqqət mərkəzində idi bu. Bu artıq bütün sualları cavablayır. Çox uzaq tarixə getməyə, Serbiya prezidenti bu yaxınlarda cənab prezident haqqında dediklərini hamımız xatırlayırıq və qeyd elədi ki, siz Avropada çox məşhursuz, bunun resepti nədədir? Bəli. Yəni, hətta Serbiyanın prezidenti belə cənab prezidentin İlham Əliyevin o məşhurluğunu, onun belə deyək də, tanınmağının reseptini soruşurdu ondan. Bəli. Doğrudan da ölkəni təmsil etmək, ölkə başçısı olmaq, ölkənin siması olmaq çox çətin bir işdir. Çox çətindir, bəli. Və bunu da layiqincə yerinə yetirmək, o da bir başqa bir çətinlikdir. Cənab və hər adam bunu bacarmır. Cənab prezident, mən dəfələrlə vurğulamışam, öz işində profesional biridir. Bəli. Təbii ki, ölkəsini sevən, ölkəsi üçün əlindən gələni edən, həyatını qurban verən bir şəxsdir. Aydın məsələdir. Yəni, bunları edir, amma bunları sadəcə sevgi ilə əhatələnmir bu işlər. Bu, həm də profesionallıqla əhatələnir. İstənilən etdiyi hərəkət, etdiyi atdığı addım, qəbul etdiyi qərar, çıxışlar, müsahibələr hər birinin arxasında ciddi profesionallıq dayanır, ciddi təcrübə dayanır. Və bu da bugünkü gün bizim diplomatiyamızın qalib olmasına gətirib çıxarır. Bəli, bəli.
Bəyək siz dört tərəfli formatta keçirilən görüşlə bağlı öz fikrinizi söyləmək istədiniz. Buyurun, mən sizin sözünüzü kəstim. Buyurun, fikrinizi davam etdirə bilərsiniz. Bəli, Praqada dört tərəfli formatta görüş keçirildi. Gönül xanım, doğrudan da bütün bu samitlərdə, bu tədbirlərdə iştirakımız bizi tanıdır və hər bir tədbirdə də bizim əsas məqsədimiz Azərbaycanın suverenliyini və ərazi bütövlüyünü təmin etməkdir. Yəni, hal-hazırda Azərbaycan Respublikasının beynəlxalq normalarla qəbul edilmiş, beynəlxalq qanunlarla artıq ispat edilmiş sərhədləri çərçivəsində suveren ərazisi var və həmin ərazini də bütün dünya tanıyıbdır. Sadəcə olaraq, mövcud vəziyyət və Ermənistanın işğalçı siyasəti bizim bəzi ərazilərimizdən, bəzi torpaqlarımızdan xəbərsiz olmağımızı və yaxud da onlardan ayrı düşməyimizi gətirib çıxardı. Cənab Prezidentin əsas məqsədi Azərbaycan Respublikasının ərazi bütövlüyünü təmin etməkdir və bununla bağlı da keçirilən görüşdə elə hesab edirəm ki, Azərbaycan qalib çıxdı. Yəni, orada hər iki dövlət bir-birinin suveren hüququnu tanıdı, ərazi bütövlüyünü tanıdı və bu o deməkdir ki, artıq demarkasiya və ərazilərin, sərhədlərin bölünməsi məsələsində artıq Ermənistan özü etiraf elədi ki, bəli, Qarabağ Azərbaycandır, Qarabağ üzərində Ermənistan heç bir hakimiyyəti yoxdur, Qarabağda yaşayanlar Azərbaycan Respublikasının vətəndaşlarıdır, bu ayrı mövzudur, buna da ayrıca toxunacağım, Cənab Prezident də bundan bağlı öz fikirlərini dedi. Artıq onlar bunu etiraf elədi və təsadüfü deyil ki, məhz o görüşdən sonra Ermənistanda ixtişaşlar başladı. Ermənistanda kütləvi etiraz aksiyaları başladı. Etiraz aksiyaları oldu İrəvanda, oldu Gümrüdə, oldu Xankəndində. Xankəndində olan təbii ki, bu başqa bir məsələdir. Burada artıq kənar qüvvələrin təsiri var. Bilirsiniz, bu Qarabağ münaqişəsinin moderatoru hər zaman Rusiya olubdur. Rusiya Cənubi Qafqazda öz mövqələrini itirmək istəmir və bu mövqələrin də sanki itirilməsi prosesi müşahidə olunur. Yəni, dörd tərəfli formatda kim çıxış eləyir? Avropa Birliyinin prezidenti, Fransanın prezidenti, Ermənistanın baş naziri, bir də Azərbaycan Respublikasının prezidenti. Yəni, Rusiya buradan geri qalıbdır. Yəni, bu dairədən, bu masadan Rusiya yanar qalıbdır və artıq Rusiya bir qısqançlıqla yanaşır. Əvvəl onu bildirim ki, hal-hazırda Rusiyanın sərhədlərini kim qoruyur? Rus əsgərləri qoruyur. Rusiyanın çox ciddi orada kontingenti var və hərbi bazaları var. Və haradasa, yox, mən açıq deyim, birbaşa şəkildə Rusiya Ermənistanı xəyanətkar kimi qəbul edir. Yəni, bu moderatorluğu Rusiyadan alıb, Fransaya yönəlməsi, Avropa Birliyinə yönəlməsi və Avropa Birliyinin bir çox ölkələrinin, xüsusən də Fransanın mövqələrinin Ermənistanda möhkəmlənməsi Rusiyanın maraqlarına xidmət etmir. Və buna görə də Rus qüvvələri orada həmin o hadisələri mənə hesab edirəm ki, qızışdırdılar, katalizator rolunu oynadılar və kütləvi aksiyalar başladı. Paşinyanın hakimiyyətinə qarşı radikal fikirlər söyləndi, onun dövlətçiliklə bağlı mənfi fikirlərini ortaya qoymağa başladılar, amma halbuki bu belə deyil. Paşinyan reallığı qəbul edir. Paşinyan BMT-nin qəbul etdiyi, BMT-nin nizamnaməsində göstərilən qaydalara əməl edir və əməl etməyə borçludur. Bunun başqa yolu da yoxdur. Çünki əgər həm Azərbaycan, həm Ermənistan BMT-nin üzvüdürlərsə, BMT-nin üzvü olan ölkələr bir-birinin suveren hüququnu tanımağa borçludurlar və bir-birinin ərazi bütövlüyünü qəbul etməyə borçludurlar. Ona görə də Paşinyanın başqa bir çıxış yolu yox idi və ona görə də Azərbaycanın ərazi bütövlüyünü tanımalı idi. 91-ci ildə Almatada bağlanan sazişə bir daha tərəflər öz sadiqliyini nümayiş elətdirdilər və göstərdilər ki, bəli, dünyada ən vacib prioritetlərdən biri ölkələrin qanunla, beynəlxalq hüquqla müəyyənləşdirilmiş sərhədləri çərçivəsində suverenliyidir. Və bunu da tanıyırsa ölkə, bu zaman buna dünya qapı açacaqdır. Avropa Birliyi qapı açacaqdır. Dörd tərəfli görüş 5 saat ərzində çəkən bir görüş oldu və iki hissədən ibarət oldu. Bu görüşdə Azərbaycan hesab edirəm ki, ciddi təzyiqlər altında müzakirələr apardı. Çünki Avropa Birliyi bir tərəf olsa da Fransa açıq-aşkar Ermənistanın tərəfdaşı kimi orada çıxış elədi. Ermənistan da təbii ki, öz hüquqlarını qorumaq və yaxud da düşündüyü, güman etdiyi şərtləri irəli sürmək niyyətində idi. Nəticə nə oldu? Nəticədə yenə də cənab prezident
həmişə olduğu kimi qalib gəldi və sonda imzalanan bəyanatda Ermənistan Azərbaycan ərazi bütövlüyünü tanıdı, Azərbaycan suverenliyini tanıdı. Bu isə o deməkdir ki, Qarabağ Azərbaycandır imzasının altında Paşinyan da bir imza çəkdi. Bəli, Qarabağ maraqları təmin olundu. Qarabağ Azərbaycandır. Bəli. Bildiyiniz kimi Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin ilk görüşü keçirildi və bu görüşlərin arası kəsilməməlidir. Bu fikirlər Azərbaycan Prezidenti İlham Əliyevə aiddir. Bu fikirləri Cənab Prezident Praqada olarkən söyləyib. Doğrudur. Sülhlə bağlı addımlar atılır. Və bu sülhün əldə olunması üçün də müzakirələr tələb olunur, müxtəlif diplomatiyalar işə düşür. Bu həm ölkə başçıları səviyyəsində həyata keçirilir, həm nazirlər səviyyəsində həyata keçirilir, xarici işlər nazirləri səviyyəsində, baş nazirlər səviyyəsində həyata keçirilir. Təbii ki, o sülh müqaviləsinin mətninin hazırlanması, oradakı göstərilən şərtlərin hər iki tərəfdən razılaşdırılması çox ciddi və uzun sürən prosesdir. Çünki bilirsiniz, Ermənistan uduzmuş tərəfdir. Ermənistan məğlub tərəfdir. Və istənilən bir Azərbaycanın ərazi bütövlüyü ilə bağlı qoyulan şərtə etiraz eləməyə çalışır. Təsadüfü deyil ki, Praqa görüşünün səhəri günü yenə atışmalar oldu, yenə Azərbaycanın təxribat aparıldı, Azərbaycan Respublikasının hərbi qüvvələrinə qarşı ateşlər açıldı, hərbi əməliyyatlar keçirməyə cəhd göstərdilər. Təbii ki, hamısı uğursuzdur, təbii ki, hamısı nəticəsizdir. Azərbaycan həm meydanda, hərb meydanda, həm diplomatiya meydanda öz sözünü demiş ölkədir və bir xətt üzrə gedirik. Burada Fransa müdaxiləsi də olsa, digər Avropa ölkələrinin və Amerikanın müdaxiləsi də olsa, yəni Azərbaycan konkret prioritet üzrə beynəlxalq hüquq normalarını qoyduğu qaydalar üzrə hərəkət edir. Üç tərəfli bəyanatın qaydalarını əməl etməyi həm özü əməl edir, həm əməl etməyi tərəflərdən tələb edir. Türkiyənin bu məsələdə mütləq qayda iştirakının tərəfdarıdır. Türkiyənin bu məsələdə moderatorlardan birinin olmanın tərəfdarıdır. Bilirik ki, nə qədər Fransanın prezidenti və yaxud da digər ölkələrin müdaxiləsi olsa da, bu ərazidə Cənubi Qafqaz regionunda iki moderator olacaqdır. Biri Rusiyadır, biri də Türkiyədir. Çünki Rusiya ilə Türkiyə olmadan bu məsələ öz həllini tapmayacaqdır. Hər hansı bir sülhdən söhbət getməyəcəkdir, hər hansı bir regional sabitlikdən söhbət getməyəcəkdir. Bu iki ölkə bu məsələləri tənzimləyəcəkdir. Mən çox təəssüfləndim və çox təəssüf hissi ilə qeyd edirəm ki, o dörd tərəfli yox, görüş beş tərəfli və yaxud da alt tərəfli olmalıydı. Beş tərəfli olmalıydı Türkiyənin iştirakı ilə, alt tərəfli isə Rusiyanın da iştirakı ilə. Rusiya mövcud vəziyyətlə bağlı bütün məsələlərdən kənarlaşdırılır və ona görə də Rusiyada bir qıcıq yaranır. Təsadüfü deyil ki, növbəti gün, Praqanın növbəti günü Rusiya Federasiyasının Sankt-Peterburq şəhərində MDB dövlət başçılarının qeyri-rəsmi görüşü keçirildi və cənab prezident də həmin görüşdə iştirak edirdi. Bəli, dərhal Rusiya Federasiyasının prezidenti Vladimir Putin dövlət başçılarını çağırdı və bir qeyri-rəsmi görüş keçirdi. Təbii ki, burada prioritetlər müəyyənləşirdi. Burada Rusiya-Ukrayna məsələsi müzakirə mövzusuydu. Həmin o Praqa görüşündə, Praqa sammitində müzakirə edilən məsələlər bilavasitə Rusiyaya bir təhdid idi, onu müzakirə edirdi. Kimin tərəfdaş olduğunu, kimin tərəfində olduğu və kimin hansı hərəkətlər edə biləcək hədlər orada müəyyənləşdi. Təbii ki, bu mətbuata açıqlanmadı oradakı məsələlər, edilən müzakirələr. Hal-hazırda heç bir mətbuat kütləvi informasiya vasitəsində bu barədə məlumat yoxdur. Sadəcə görüşün keçirilməsi ilə bağlı bir məlumat yayınlandı. Təbii ki, burada güclərin və prioritetlərin müəyyənləşməsi idi müzakirə mövzusu. Dərhal, təcili yığışdılar, toplaşdılar və nəyi müzakirə edədilər? Rusiya-Ukrayna məsələlərini və Cənubi Qafqazda olan problemləri. Aydındır. Cənab Prezident Praqada olarkən Azərbaycan televiziya kanallarına müsahibə verdi. Geniş müsahibə idi və həmin müsahibə zamanında bir çox mesajlar verdi. Doğrudur, Cənab Prezident həmişəki kimi mətbuata açıq niyyətini sərgilədi. Yəni, mətbuatdan heç zaman qaçmayıb. Həmişə mətbuata yaxın insan olubdur. Ona görə də məkanından, yerindən, zamanından asılı olmayaraq Cənab Prezident Azərbaycan haqq sözünü dünyaya çatdırır və həmişə də çatdırmışdır.
Həmin müsahibədə təbii ki, bir çox məsələlərlə bağlı jurnalistlər suallar verdilər və cənab prezident də yüksək səviyyədə bunları cavablandırdı. Mən diqqətimi çəkən məsələlərdən biri məhz Avropa Birliyinə Azərbaycanın gələcək perspektiv məsələləri müzakirə olundu. Hətta bir haşiyə çıxım. Hətta kütləvi informasiya vasitələrində və sosial mediada bəzi məsələləri artıq müzakirə edirlər və bu gələcəyə doğru planlar kimi qəbul olunur. Hətta deyirlər ki, biraz şayə kimi və yaxud da biraz müzakirə kimi ki, Azərbaycan artıq NATO-ya üzv olmaq ehtimalı var, Azərbaycanın Avropa Birliyinə, Avropa İttifaqına üzv olmaq ehtimalı var və s. Təbii ki, bunu gələcək göstərəcək, bunu hələ Avropa Birliyi özü həzm eləməlidir, qəbul etməlidir ondan sonra. Amma cənab prezident Avropa İttifaqı ilə bağlı çox xoş sözlər dedi və Azərbaycanın real tərəfdaş kimi qəbullandığını bildirdi. Azərbaycan qaz ixracatından danışdı, bildirdi ki, Azərbaycan hal-hazırda tələb olunan ölkədir, istənilən ölkədir. Mövcud vəziyyətdə Avropada bilirsiniz ki, bu dəqiqə qaza ciddi tələbat var. Rusiya qazı dayandırıb Avropaya və ona görə də üzümüzə gələn qışda Avropa enerji təhlükəsizliyi probleminin üz-üzə qalmaq həddindədir. Və bu yerdə Azərbaycanın ortaya çıxması, qaz tədarükünün artırması, qaz istehsalının artırması, 9 milyarddan 18 milyarda qədər 2027-ci ildə artırmaq niyyətində olması bu ciddi tərəfdaş kimi Azərbaycanın qəbul etməyə bir şərait yaradır. Həmçinin cənab prezident orada yol dəhlizlərindən danışdı, şimal, cənub, şərq, qərb yol dəhlizlərindən danışdı. Həmçinin orada həm mədəni, həm sosial sahələrdə, humanitar sahələrdə tərəfdaşlıqla bağlı layihələrdən danışdı. Qeyd elədi ki, Azərbaycanın bütün layihələrdə iştirakı var, yəni bu səpkidə olan layihələrdə iştirakı var və Azərbaycanın təqdim etdiyi layihələr də artıq Avropa İttifaqı tərəfindən qəbul olunur, Avropa ölkələri tərəfindən qəbul olunur və Azərbaycan da həmin layihələrin icraçısı kimi görürlər. Cənab prezident qeyd edədi ki, biz bir çox layihələri icra edirik, bir çox layihələri təqdim edirik və görünür ki, qarşı tərəfdə bundan çox məmnundur ki, davamlı şəkildə münasibətləri inkişaf etdirmək istəyir. İlqar mən təşəkkür edirəm. Çox sağ olun. Minnətdaram sizə. Bəli, DTV Aktual verilişində, verilişimizin əvvəlində də qeyd etdim ki, aktual məsələləri biz müzakirə edirik qonağımızla. Bugünkü qonağımız isə siz idiniz. Hüquq üzrə fəlsəfə doktoru İlqar müəllim Eybov. Bir daha sizə dərin təşəkkürümü bildirirəm. Hörmətli televiziya tamaşaçıları, Dünya Televiziyasına baxırdınız. Daha dəqiq söyləsək, Dünya Televiziyasının efirində gedən DTV Aktual verilişini izlədiniz. Sonda isə bunu söyləyə bilərəm. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.